Kanada Xarici İşlər Nazirinin Ermənistanla Azərbaycan arasında hərbi əməliyyatların dayandırılması ilə bağlı verdiyi ermənipərəst hisslərin açıq şəkildə ifadə olunduğu bir tərəfli bəyanat təəssüf hissi doğurur. Bu barədə Azərbaycan Respublikası Xarici İşlər Nazirliyindən Kanada Xarici İşlər Nazirinin 11 noyabr 2020-ci il tarixli bəyanatına dair açıqlamada qeyd olunub. Azərbaycan ərazilərinin Ermənistan tərəfindən 30 ilə yaxın davam edən işğalını və yüz minlərlə Azərbaycanlının insan hüquqlarının pozulmasını qınayan, bu illər ərzində aparılan danışıqlar prosesinə töhfə verəcək və BMT Təhlükəsizlik Şurasının müvafiq qətnamələrinin həyata keçirilməsini dəstəkləyən hər hansı bəyanatla bugünədək çıxış etməyən Kanada Xarici İşlər Naziri görünür indi münaqişə ilə məşğul olmağa başlayıb. Xatırladırıq ki, Azərbaycan və Ermənistan arasında hərbi əməliyyatların dayandırılması və tam atəşkəsin elan olunması ilə bağlı birgə bəyanat bu ilin 10 noyabr tarixində Azərbaycan Prezidenti, Ermənistan Başnaziri və Rusiya Prezidenti tərəfindən imzalanıb. BMT Təhlükəsizlik Şurasının qətnamələrinə əsaslanan bu razılaşma hazırda həyata keçirilməkdədir. Heç bir dövlət, xüsusilə də ərazidən çox uzaqda yerləşənlər, bölgədə sülh və təhlükəsizliyin təmin olunmasında bölgə ölkələrindən daha çox maraqlı ola bilməz. Kanada həqiqətən də bölgədə dayanıqlı sülhün təmin olunmasını istəyirsə, o zaman beynəlxalq hüquq prinsiplərinin və BMT Təhlükəsizlik Şurasının qətnamələrinin tələblərinə uyğun davranmalı və bu ruhda bəyanatlarla çıxış etməlidir. Bunun əksi, münaqişənin siyasi həllinə və beləliklə də bölgədə sülhün bərqərar olmasına zərər verməkdən başqa bir şey deyildir.